Salam əziz izləyicilər, necəsiz? Ümid edirəm ki, əhvalınız çox dadlıdır. Bugün mən sizin üçün çox dadlı və tez bazar hazırladan bir şirniyyat hazırlayacağım. Mən normalda evdə bir də görsünüz ki, insan belə ağlına gəlir ki, şirin dadı olan, belə tez bazar hazırladan bir dadlı bir şirniyyat olardı, əlinin altında yiyərdim. Əgər siz mənim kimi deyilsinizsə, yəni belə tənbəllik eləməyib, tez ayağa durub nəsə hazırlaya bilirsinizsə, məhz bu resepti tez bazar hazırlayıb, hətta tez bazar qonağınız gələn zamanda hazırlaya bilərsiniz. Limon dadı çox gözəldir. Tez bazar ingredientləri tanış olaq, sonra hazırlama prosesinə keçək. Öncə yağı əlavə eləyəcəm. Otaq temperaturunda olan yağı, o qədər otaq temperaturundadır ki, yapışıb hətta buna. Və şəkəri əlavə edib, bunları qarışdıracağım. Ardınca ənifdən keçirilmiş unu əlavə edəcəm. Və qarışdırmağa davam. Masamın üzərində hər zaman ara mətbəx salfeti olur və gigiyenik və sağlam təmizliyi əldə eləmək istəyirsinizsə, mən məsləhət görürəm ki, mətbəxinizdə ən yaxın yoldaşınız bir istifadəli kağız dəsmallar olsun. Bu bizim üçün çox vacibdir, çünki bu bakteriyaları saxlamır və istifadə etdikdən sonra istifadə edib atıb bakteriyalardan və gigiyenik olmayan hər şeydən qurtuluruq. Davamlı olaraq nə edəcəm? Təbii ki, limonlu keksindən söhbət gedirsə, limon lazım olacaq. Limonun suyunu çıxardacağım. Bir bütöv limon suyunu çıxardıqdan sonra yumurtaların üstünə limon suyunu əlavə eləyəcəm. Və bunun üzərinə də limonun qabığını rəndələyəcəm. Dağıtdım. Hər şeyi buradan bu şəkildə silirəm. Və limon qabığını da limon suyu ilə yumurtaya əlavə elədikdən sonra indi bu qarışımın üstünə bunları əlavə eləyəcəm. Çox qəşən-qəşən qarışdı və normal şişə qaba və yaxud da ki, keks qabına yağlı kağız qoyub qarışımı əlavə eləyəcəm onun üzərinə. Belə, bunu yaydım, 180 dərəcə öncə də qızdırılmış sobada 15-20 dəqiqə ərzində pişirəcəyik. İsti-isti çıxartdım, çox qəşən görünür. Üstü biraz qızardı, ümumiyyətlə tamamilə pişdi, diş çəpi vasitəsilə yoxlaya bilərsiniz. Hərsə 25 dəqiqə qaldı məndə. Siz də hazırlayın, dadını mənimlə bölüşün, fikirlərinizi mütləq bölüşün. Fikirləriniz mənim üçün çox önəmlidir, YouTube kanalıma abunə olmağı və fikirlərinizi bölüşməyi unutmayın. Hələlik!